Kənd Təsərrüfatı Nazirliyi ilə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO yeni web səhifə istifadəyə verib. Ərzaq və Kənd Təsərrüfatı üzrə web əsaslı informasiya sistemi olan CountryStat faktlara əsaslanan sənədlərin tərtib olunmasına, inkişaf siyasətinin daha yüksək səmərəliliyi ilə həyata keçirilməsinə və yüksək keyfiyyətli statistik məlumata çıxışı təmin etməyə kömək edəcək. CountryStat platforması müasir Phoenix texnologiyasından istifadə edərək kənd təsərrüfatı və ərzaq təhlükəsizliyinə dair məlumatların bölüşülməsi üçün innovativ alət sayılır. Bizim FAO ilə də həyata keçirdiyimiz bu layihənin də mahiyyəti ondan ibarətdir ki, kənd təsərrüfatı üzrə statistik məlumat bazası əsasında ilkin analitik potensialın formalaşdırılması, Azərbaycanın kənd təsərrüfatı üzrə statistik göstəricilərinin qlobal informasiya sisteminə inteqrasiyası bu layihənin əsas məqsədlərindən biridir. Bu nəyə görə vacib? Daha faktlara dayanan kənd təsərrüfatı, ərzaq üretimi və də beslənmə konularında daha da yaxşı siyaset yapmaq üçün artıq hər kəsin, sadəcə nazirliyin deyil, kənd təsərrüfatı nazirliyin deyil, iqtisadiyyat nazirliyinin, özəl sektorun və də akademiyanın elində daha da iyi məlumat olacaq. Qurum rəsmisinin sözlərinə görə milli səviyyədə idarə olunan bu sistem bir pəncərə prinsipinə əsaslanan mərkəz kimi çıxış edərək müxtəlif mənbələrdən etibarlı rəsmi məlumatın vaxtında toplanmasına və uyğunlaşdırılmasına, həmçinin onların vahid məkana inteqrasiyasına imkan verəcək. CountryStat platforması tədqiqatçılara, inkişaf təşkilatlarına və özəl sektora investisiyalar qoymağa imkan verəcək. Orxan Mədalov, Feyruz Rəhimov, CBC.